Bilmem niye öz yarıma bir yâne yemindi. Onsuz ele bir şey derdi yâne yemindi. Bilmem niye öz yarıma bir yâne yemindi. Onsuz ele bir şey derdi. Bir ejderha kimi bir yemiş.
vətən, şubut var tarixi dastanlardır. Ya, ya. Sən yalan sanmısan qırğınlar min min min. Qardaşlar qardaşa saxlayıblar kin. Çıxıb aralıqan külbə cürəddim, Tövratlar, İncillər, Quranlar. Xəyyam Xəqani Nizami Şeyh Sədi Ərəb Səhvani Fizuli Nəsimi Seyyid Şirvani Söylə bəs nə oldu bu canlar dünya Bu canlar dünya Hanı axundovlar vaqif vidadi Yo, o vidadi yox Hanı axundovlar vaqif vidadi Hanı cavidimiz həm ordu badi Sabir Səməd Vurğun Məhəmməd Hadi Apardın gör nə cür oğlanlar dünya Onu da yaxşı biley qoca dünya Onu da yaxşı biley qoca dünya Zülmündən utanıb etmirsən həya Təşkə gücün çatmır günəşə aya Yoxsa qoparardın tufanlar dünya
fikrinə daldıqca ağrıyır başım. Bir qələm daşım marifəm, marifəm tamam oldu 35 yaşım. Sənə qədəm qoyan peşmanlar dünya, ömür boyu umdun küstün dünya sənin nəyindir ki? Ömür boyu umdun küstün dünya sənin nəyindir ki? Arxasınca astın kəsdin dünya sənin nəyindir ki? Yan oduna yanan deyil, bir dərdini qalan deyil, atan deyil, anan deyil. Ya sənin nəyindir ki? İşi yoxdur xanla bəylə, İşi yoxdur xanla bəylə, Gəlmə gəldin üzmək öyrən, Verdiyinə sağ ol deynə, Dünya sənin nəyindir ki? Dağlarda Qarabağ oğlan, ürəkdə Yarabağ oğlan, ağlama Qarabağ oğlan, ağlama Qarabağ oğlan, dünya sənin nəyindir ki?
baxdıqca doymuram, o məhkəmə Allah mübarək eləsin. Sağ olun.